Çətin, çox çətin günümün xoş günü olubdur ki, yəni yaşamışıq buraya qədər. Nəm xana toxuya, bundan, ondan elə iş yox, güc yox. Burada nə var ki, özün bilmirsən. Yəni bu vaxta qədər yəni belə gəlmişik. 25 ildir onkoloji xəstə. Gedirəm, gəlirəm, 3 ildir də yenə təkrarladı. Təkrar oldu. Yəni erik oldu. Oldum. Operasiyada da oldum. Sonra müalicə ilə yaxşı oldum. İndi də yenə 3 ildir. Yenə bu xəstəlik yəni tapmışam. Təkrarladı. İndi də operasiya olasıyam da. Keçir. Amma eşidirdim ki, yəni dərmənin onkolojinin pulsuzdur. Heç mənə pulsuz, heç. Yəni verilmədi. Yəni deyir, giriş, birinci giriş də pul az olur da, biraz olur. Mənə hər dəfə 90-ları, 80-ları keçirmişəm. İşte, indi bu gedişdə orada bir bizim kətçi adam var, 3 ildir dedi, mən buraya ximiya götürürəm. O dedi ki, sən niyə pul keçirirsən? Dedim, hər dəfə keçirmişəm, ola bilməz dedi. Exoya çəkiləndə dedi 240 gənə keçirəcəksən. Orada da dedim, gənə mi keçirim? Yəni, Qamamcabeldən kömək gəldi. Bu boyda mən gənə keçirdim onu. Gənə mi keçirim? Dedi, keçirməlisən. O da dedi, niyə sənin şeyin yoxdur? Hə, o niyə yoxdur? Mən də indi bildim. Bu vaxta qədər mən heç nə bilmədim, nə həkim məni başa salmadı ki, yəni kömək var. Deyirdim, pul problemdir, keçirə bilmirəm, gücüm çatmır. Deyirdi, 3 aydan bir gəl, mən 6 aydan bir güclə yaradıb, yəni gedə bilirdim. Xəsliyəm, işləyə bilmirəm, gücüm yoxdur. Bütün hər dəfə mən pul keçirmişim. Heç bir dəfə onlar mənə yəni şey eləməyib. Yəni, köməyi o, bircə bir il operasiyaya görə yan ağrıdım, getdim, lap pis oldum. Onda rayon Qamamcabeliyə verdik, forma 100 gətdim, biraz o kömək verdi. Hə, öyrəndim ki, yəni kömək var imiş, mənə olmadı. Heç həkimlər də başa salmadı ki, yəni ki, kömək var. Ya belə elə, heç bilmirdim mən indiyənə kimi. Bütün pul, pastayanlı udarına, hər bir şeyinə pul keçirmişəm. Yəni dərmən deyirlər, onkoloji pulsuzdur. Amma heç vaxt mənə heç o dərmənə də kömək vermədilər. Bir aylığa alanda, o dəfə alanda özü də ömürlük dərməndir. 280-ə qədər pul tutdu. O da ömürlüklər var içində. İndi də ürəyimə 2 dənə gənə ömürlük, ömrünün axırına kimi içəcəksən dedi. O da, yəni o da lap